Azərbaycan Azərbaycan Prezidenti İlham Əliyevin imzaladığı əhd fərmanı barəsində danışmışdıq. İndi həmin fərmanın detallarına varmağa çalışacağıq. Xəbərçinin suallarını hüquq müdafiəçisi işgəncələrə qarşı Azərbaycan Komitəsinin sədri Elçin Behbudov cavablandırır. Xoş gördük Elçin müəllim. Şükürünüz olsun. Elçin müəllim, bu adamları siz mütəmadi olaraq görürdünüz, onlarla görüşürdünüz. Necə oldu? Onlar yəni bu cür əhdləri gözləyirlər, yoxsa həqiqətən də onlar üçün gözlənilməz oldu? Əhd fərmanına görə mən dövlət başçımız prezidentimiz dərin təşəkkürünü bildirirəm. Ümumiyyətlə biz bu məhkumlarla təqsirləndirən şəxslərlə mütəmadi olaraq görüşürük monitorinqlər zamanı. Əsas onların istəklərindən biri əlbəttə ki əfdir, əf olunmalardır. Yəni onlar bunu gözləyirlər, hə? Əlbəttə gözləyirlər. Elçin müəllim, belə çıxır ki, içəridə necə deyərlər, o qərbdə səsləndirildiyi kimi səsli küylü məhbus qalmayıb, amma düzdür, Azərbaycan bu adımları kiminsə, qərbin yaxud da ki, Avropanın xoşuna gəlmək üçün atmır, özümüzün, yəni ölkənin daxilindən gələn bir siyasətdir. Amma yenə də içəridə olanları siz təftiş edirsiniz, araşdırırsınız. Qənirə xanım, Azərbaycanın özünün insan hüquqlarına məşğul olan kifayət qədər hüquq müdafiə təşkilatları var. Qərb dövlətləri isə getsinlər özlərində baş verən hüquq pozuntularını aradan qaldırsınlar. Yəni içəridə daha yəni necə deyirlər, çıxmaq şansı olan və ümumiyyətlə bunu gözləyən nə qədər insan var? Gözləyənlər çoxdur. Əlbəttə məhkumların əksəriyyəti əf olunmaqlarını istəyirlər. Ancaq burada qanunlar var. Əf haqqında yəni əsasnamə var. Ona uyğun olunmalıdır. Yəni hər adam müraciət edə bilərmi və bunun mexanizmi necədir? Çünki adətən bu əf fərmanları çıxandan sonra indi televiziyada da çoxlu zənglər gəlir ki, biz necə edə bilərik? Biz o yola necə başvura bilərik? Əf haqqında əsasnaməyə görə, yəni məhkumun özü, valideynləri, hüquq müdafiə təşkilatları, vəkillər, yəni yaxın çərçivə müraciət edər. O da ki, əf vermə haqqında əsasnaməyə görə məhkum cəzasının yarısını çəkəndən sonra, yəni əf olunması ilə əlaqədar müraciət edə bilər. Yenə də deyirəm, əf birbaşa prezidentin müstəsna səlahiyyətlərinə aiddir. Yəni əf üçün hər kəs müraciət edə bilərmi? Yəni istənilən cəzanı törətmiş məhkum. Ancaq yenə də cəzanın yarısını çəkəndən sonra. Əgər ona 10 il müddətinə cəza verilibsə, onun 5 ilini çəkəndən sonra, 5 ildən sonra prezidentə əf ilə bağlı ərizə ilə müraciət edir. Yəni elə bir yəni cəza alan varmı ki, yəni bu kateqoriya heç bir əfv oluna bilməzlər? Əlbəttə ki, var. Kimlər də var? Yəni, ağır, çox ağır cinayət törədmişlərdir. Yəni, onlar yenə də bilirsiniz, elə olur ki, bəzən deyirlər ki, cəzanın yarısını çəkəndən sonra, ancaq yenə də mən bayaq dedim, prezidentimizin, yəni müstəsna səlahiyyətinə aid olan şey ola bilər. Bir ildən sonra, iki ildən sonra, yəni ona belə deyək, 10 il verilib. Lab 3 ildən sonra prezident əf edə bilər həmin şəxsi. Elçin müəllim, ümumiyyətlə, bax, belə bir addımlar, əf fərmanları, bu cür humanist addımlar içəridə və bayırdə necə qiymətləndirilir? Çox yüksək, çox yüksək qəbul edilir. Çox yüksək. Yəni, onlar... Əlbəttə, biz hüquq müdafiəçiləri, həm kelimem, həm kararım, əlbəttə, hamısı belənçinə, əf fərmanlarına, yəni biz ancaq sevinə bilərik. Çünki insan... bildiyiniz kimi, Qurban Məmmədli kimi, Əvəz Zeynallı kimi, yəni tam ümumi şəxslər, bir neçə nidaçıların üzvlərindən də işlədiyimə görə əf olunublar. Yəni, sabah hər halda azadlığa çıxacaqlar. İnşallah. Elçin müəllim, siz özünüz də yəni, hüquq müdafiəçisi olaraq bir çox insanların hüquqlarını qorursunuz və məhz buna görə mütəmadi olaraq istər saxlama təcridxanalarında, istərsə də həbsxanalarda müşahidələr aparırsınız. Sizin özünüzün yəni, necə deyilər, hüquqlarını qorumağa çalışdığınız insanlar var mı bu siyahıda? Əlbəttə. Var və bir neçəsi də əf olunublar. Elçin müəllim, bir də əsas vacib olan amillərdən biri məhkumun bizim bu, yaşadığımız bu cəmiyyətə adaptasiyasıdır. Adaptasiya sizi qane eləyir mi? Yəni, adaptasiya bilirsiniz, həm burada dövlətində rolu olmalıdır, cəmiyyətində. Necə olmalıdır? Yəni, adaptasiya deyəndə bilirsiniz, elə şeylər var ki, yəni məhkum azadlığa çıxanda işlə təmin olunmalıdır. Yəni, onu incitməməlidirlər. Yəni, tam özünü yəni, sərbəst hiss eləməlidir. Yəni,
adi diğer insanlar. Cəmiyyətdə deyək ki, öz yerini tutmalıdır. Yəni ona keçmiş məhkum kimi baxmamalıdırlar. Çünki insan... Siz onlarla görüşürsünüz de, onlara bu təsir nə qədərdir? Yəni hər yerdə keçmiş, sən keçmiş məhkumsan deyə bir damğa vururlar Azərbaycan. Elə olur, mən deyə açıq danışsam, elə olur ki, bəli. Yəni məhkumlar, keçmiş məhkumlar mənə müraciət edirlər ki, elçi mənim azadlığa çıxmışıq, iş tapa bilmirik. Yəni deyirlər ki, sən köhnə cinayətkarsan. Yəni belə hallar olur. Belə bəzən də olur ki, görsən bildirirlər ki, yəni çıxmışıq yəni sahə müvəkkilləri tərəfindən yəni nəzarətə götürürlər əlbəttə. Bilirsiniz Elçin müəllim, düzdür, Allah heç kəsin yolunu oradan salmasın, amma insan taleyi heç bir istisnadan xali deyil də, yəni hər kəsin başına gələ biləcəyi bir hadisədir, yəni biz insanıq, amma hər halda cəmiyyət onları, necə deyərlər, qəbul eləyib öz vətəndaşı kimi rahat olanın yaşamasına şərait yaratmalıdır. Bizim çalışdığımız xanım nədir? Məhkum sabah azadlığa çıxanda, yəni kimdənsə incili vəziyyətdə, küsülü vəziyyətdə, tam sağlam vəziyyətdə cəmiyyətə öz ailəsinə qayıtsın. Bəs nə çatmır? Və dediniz ki, iş yerləri. Amma bunlar üçün bir Azərbaycanda hansı keçmiş məhkumların cəmləşdiyi bir təşkilat, yaxud da onların işlərini, problemlərini həll edəcək bir qurum varmı? Bax, mən sizə deyim ki, cəza çəkmə müəssisələrinin əksəriyyətində peşə məktəbləri açılıb. Yəni, əgər məhkumun sənəti yoxdursa, orada ona peşə öyrədirlər. Yəni, qaynaqçıdır, görə-bə-görə sənətlər. Sabah o cəmiyyətə qayıdanda, yəni əlində sənət olsun. Ancaq daha da yaxşı olardı, cəza çəkmə müəssisələrinin bəzilərində var, əksəriyyətində yəni işsizlik var. İnşallah. Yəni işləsəydilər, əlbəttə, sabah azadlığa qayıdanda da əllərində 5-10 manat pullar var. Təşəkkür edirəm sizə, təşəkkür edirəm xəbərçinin suallarını. İşgəncələrə qarşı Azərbaycan Komitəsinin sədri Elçin Behbudov cavablandırdı.